Hala baxırsınız, Azərqaz İstehsalat Birliyində İctimai Şuranın yaradılması üçün seçkilər keçirilir. Nədir bu İctimai Şura? Azərqaz İstehsalat Birliyinin fəaliyyətinə nəzarət olunması üçün İctimai Şuranın təbii ki yaradılmasında seçkilər keçirilməlidir. Burada seçkilərdə iştirak edəcək şəxslərin siyahısı hazırda görürsünüz. Qeyd edim ki, seçkilər elə bu andan etibarən saat 11 tamamdan etibarən start götürdü. Və siyahıda qeyd olunub 71 nəfər ümumi səs vermə hüququna malikdir və qeyd edelim ki, səs vermə hüququna malik olan şəxslər mütləq ki, qeyri-hökumət təşkilatlarının üzvləridir və əlavə bizə təbii ki, burada məlumatlar veriləcək. Mən elə yaxınlaşmaq istəyirəm burada seçki prosesi zamanı elə hazırda start verildi burada. Ruslan Atakişiyev, seçki komissiyasının sədri. Xoş gördük Ruslan müəllim. İstəyirəm ki, ətraflı məlumat verək. Ümumiyyətlə qeyd edək ki, Azərbaycan Respublikası İctimai İştirakçı haqqında qanunu əsasən, həmçinin Nazirlər Kabinetinin təlimatına uyğun olaraq, yəni dövlət təşkilatlarında, publik qurumlarda, o cümlədən də dövlətin payının çox olduğu istehsalat müəssisələrinin yanında ictimai şuralar yaradılıb. İctimai şuralar mahiyyəti ondan ibarətdir ki, həmin ictimai şuralar 2 il ərzində həmin qurumun fəaliyyətinə ictimai nəzarəti həyata keçirir. Və bir günlərim Azərqaz İstehsalat Birliyinin nəzdində yaradılacaq İctimai Şura ilə bağlı seçki həyata keçirilir. Bugünkü günə bizə 17 nəfər namizəd qeydiyyatdan keçirib müraciət eləmişdi və onların seçilməsi üçün də 71 nəfər seçici müraciət edibdir. Və proses bundan ibarətdir ki, saat 11 tamamda seçki prosesi başlayacaqdır. Artıq səs verəndə gəlib özləri şəffaf şəkildə, yəni bugün canlı yayımda gedir, hər bir kəs istəyən şəxs, yəni ki, Azərqazın sosial şəbəkə hesablarında daxil olmaqla bunu izləyə bilərlər rahat bir şəkildə və saat 4-də bu proses başa çatacaqdır və hər bir kəs bulletin götürərək normal olduğu kimi istədiyi namizədə işarələyəcək və sonda say prosesindən həmin İctimai Şuranın tərkibi müəyyənləşəcək protokol əsasında. Təşəkkür edirik və artıq start götürdü seçki prosesi. Pandemiya olduğuna görə təbii ki, burada da müəyyən ardıcılıqla daxil olacaqlar insanlar səs verməyə. Mən istəyirəm ki, göstərək burada yaradılan şəraiti. Səs vermək üçün gələn insanlar bu kabinə daxil olacaqlar və səs verməni həyata keçirəcəklər. Hazırda o 71 nəfər, hansı ki səs vermə hüququna malik olan 71 nəfərin hər biri bu binaya daxil olması təbii ki pandemiyada mümkün deyil. Ona görə də onların növbəliliyini qorumaq məqsədi ilə müxtəlif vaxtlarda binaya daxil olacaqlar. Artıq seçki prosesi başlayıb və qeyd edək ki, seçki prosesini ilə qurumun sosial şəbəkə hesablarından da canlı olaraq izləmək mümkündür. Hələlik bizdən bu qədər. Seçki prosesi ilə bağlı ətraflı məlumatı realdan ala biləcək. Thanks.